Azərbaycanın COP29-a ev sahibliyi yüksək səviyyədədir. Müxtəlif ölkələrdən gələn qonaqlar Bakıda keçirilən mühüm iqlim tədbirinin əhəmiyyətindən danışıblar. COP29 çox uğurlu təşkil edilib. Yer möhtəşəm, könüllülər çox yaxşı. Bu tədbir qaldırılan hər məsələnin mahiyyəti baxımından çox faydalıdır. Danışıqların məzmunundan çox əldə olunan razılaşmalar daha böyük uğurdur. Bütün ölkələr demək olar ki, buradadır. Avropa ölkələri də. Onlar dövlət və hökumət başçıları səviyyəsində bu tədbirdə iştirak edir. Hər kəs razılığa gəlmək üçün toplanır. Bugünə qədər 16 COP-da iştirak etmişəm. COP29-un gündəliyində duran maliyyələşmə məsələsi çox vacibdir. Ümid edirəm ki, gözlənilən razılaşma uğurla əldə ediləcək. COP29-un təşkilatçılığı, tərtibatı yüksək səviyyədədir. COP28 də yaxşı idi, amma burada mavi zona, yaşıl zona, ümumiyyətlə tədbirin keçirildiyi yerin genişliyi, gəzə bilmək üçün çox məkanın olması yaxşıdır. Xüsusilə könüllülərdən danışmaq istəyirəm. Onlar çox mehriban, yardımsevərdilər. Köməklərinə əsirgəmirlər, ətrafla tanış eləyirlər. İclas otaqlarını tapmağa yardım eləyirlər. Burada keçirilən fərqli tədbirlər, məkanın özünün istirahət otağı, gözləmə zalı və digər məsələlər çox yaxşıdır. Bakıda qlobal problemin həlli yolunda irəliləyişlərin əldə olunmasını gözləyirik. İştirak edən hər kəs iqlim dəyişikliyinin qarşısının alınması mövzusunda həvəslə öz ideyalarını və həll yollarını təqdim edir. Dünyamızı iqlim dəyişikliyinin qurbanına çevirməməli, əldən gələnin ən yaxşısını etməliyik. Üzv dövlətlər üzərlərinə düşən öhdəlikləri yerinə yetirməlidir. Xüsusən də inkişaf etmiş ölkələrin maliyyə məsələsində qətiyyətli addımlar atacağına ümid edirik.